Parisdə ezamətdə olduğum günlərdə 4 gün boş vaxtımdan istifadə edib istədim bir neçə maraqlı video reportajlar hazırlayayım. Bu video reportajlar əsasən Azərbaycan Xalq Cümhuriyyəti ilə burada Paris Sülh Konferansına gələn tanınmış azərbaycanlı şəxsiyyətlərlə bağlıdır. 102 il bundan əvvəl 1918-ci ildə 19 və 20-ci illərdə burada Paris Sülh Konferansı keçirilib. Bu barədə ətraflı, qarşıla ətraflı məlumat verəcəm. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti nümayəndə heyətinin gərgin fəaliyyəti nəticəsində Paris Sülh Konferansı tərəfindən Azərbaycan Xalq Cümhuriyyəti de facto olaraq müstəqil dövlət kimi tanındı. Paris Sülh Konferansı ilə bağlı internetdə bir çox maraqlı məqalələr var. Onların arasından çalışdım. Daha dolğun və daha maraqlısını seçim sizə təqdim edeyim. Deməli, məşhur Paris Sülh Konferansı 1-ci Dünya Müharibəsindən dərhal sonra 1919-cu ildə təşkil edilib. Qalib dövlətlərin liderləri, Amerika Birləşmiş Ştatlarının prezidenti, Britaniyanın, Fransa və İtaliyanın baş nazirləri müxtəlif məsələləri müzakirə ediblər. 6 ay ərzində onlar 145 dəfə görüşüb, əhəmiyyətli məsələlərlə bağlı vacib qərarlar qəbul ediblər və Almaniya sülh müqaviləsi imzalayaraq Parisi tərk ediblər. Kiçik məsələlər isə diplomatların öhdəsinə buraxılıb. Azərbaycanlılar Parisə konferansın sonuncu həftəsində yetişirlər. Böyük qüvvələrin liderləri oranı tərk edəndən sonra. Birinci Dünya Müharibəsinin qalib dövlətləri məğlublarda mümkün qədər çox şey əldə etmək istəyirdilər. Konferans açıq elan olunduqdan sonra 27 ölkədən olan diplomat və mütəxəssislər mindən artıq sessiyada görüşüb yüzlərlə məsələləri müzakirə edirlər. Konferansın 6 ay çəkən müddəti çərçivəsində saysız hesabsız görüş və müzakirələr baş tutur, yeni sərhədlər cızılır, yeni dövlətlər qurulur. Konferansda öz dövləti olmayan kiçik xalqlar da iştirak edirdi. Onlar Parisə müdafiəçi tapmaq və dövlətlərini qurmaq üçün gəlmişlər. Bəziləri müstəqilliklərini keçən bir neçə ay ərzində elan etsələr də onların dövlət və sərhədlərini tanıyan yox idi. Çexlər, polyaklar, xorvatlar, koreyalılar, ərəblər, yahudilər, gürcülər, ermənilər, ukraynalılar, litvalılar və bir çox başqa ölkələrin sərhədlərini göstərən xəritələr gətirmişdilər. Eləcə də onlar tarixi, coğrafi, iqtisadi və etnik olaraq ərazi iddialarını dəstəkləyən sənədlər və iddianamələr hazırlamışlar. Onlar hegemonları öz müstəqil dövlətləri olduğuna inandırmaq üçün bu məqamı haqlı olaraq tarixi imkan kimi qiymətləndirirdilər. Xəritə və sənədləri əllərində onlar Britaniyalı, Fransız və Amerikalı diplomatların arxasınca düşürdülər. Onlar Parisin otellərində görüşürdülər. Bağlı qaplar arxasında lobbiçilik yapararaq ərazi və demografik problemləri müzakirə edirdilər. Müstəqil dövlət kimi tanınmaq üçün bu nümayəndələrin bəziləri Britaniya, Fransa, Birləşmiş Ştatlar və İtaliya təmsilçilərinə iqtisadi vədlər də verirdilər. Qalibləri inandırmaq üçün onların bir neçə ayı var idi. Bakıda Azərbaycan Cumhuriyyətinin liderləri də mühüm hadisələrin xəbərdarı idilər. 1918-ci ilin dekabrın 28-də Baş nazir Fətəlxan Xoyski Azərbaycan xalqını Parisə təmsil etmək üçün nümayəndə heyəti təsis edir. Heyət 1919-cu ilin yanvarın 7-sində mandatını alır və Batumiyə yola düşür. Buradan isə onlar gəmi vasitəsilə İstanbula gedirlər. Plan isə Fransaya qədər dənizləri üzmək idi. Nümayəndə heyətinin rəhbəri təcrübəli siyasətçi və Cumhuriyyətin qurucularından biri olan Əli Mərdan bəy Topçubaşov idi. O, həmçinin Azərbaycanın Osmanlı paytaxtında səlahiyyətli nümayəndəsi idi. Heyətin digər üzvləri də mühüm simalar idi. Əhməd bəy Ağaoğlu tanınmış intellektual ideoloq və parlamentin üzvü idi. O, Sankt-Peterburq və Parisdə təhsil almış və türkçülük ideologiyasının banisi sayılırdı. Ağaoğlu Ənvər Paşa və 1908-1918-ci illərdə Osmanlı imperiyasını idarə edən İttihad və Tərəqqi partiyaları ilə yaxın olub. Musavat partiyasından Məhəmməd Həsən Hacınski parlament üzvü və iqtisadiyyat naziri idi. O, Petroqradda mühəndisliyə yüksək təhsil almış və neft sənayesində işləyirdi. Nümayəndə heyətinin Əkbər Ağa Şeyxul İslamov kimi gənc üzvləri də var idi. O, parlamentdə Sosial Demokrat Hümmət Partiyasının üzvü idi. Şeyxul İslamov 1-ci kabinetin kənd təsərrüfatı və əmək naziri olub. O, ali təhsilli Petroqradda nəqliyyat mühəndisliyi institutunda almışdı. Başqa bir gənc nümayəndə isə Mir Yaqub Mehdiyev idi. O, mühafizəkar fikirli İttihad Partiyasının üzvü idi. O da ali təhsilini müharibədən qabaq Petroqradda almışdı. Heyətin digər gənc nümayəndəsi Ceyhun Hacıbəyli idi. O, Milli Hökumətin rəsmi qəzeti sayılan Azərbaycanın naziri idi. Eyni zamanda Azərbaycanın məşhur bəstəkarı Üzeyir Hacıbəylinin kiçik qardaşı idi. Peşəsi hüquqşünas olan Hacıbəyli fransızca səlis danışırdı. Xalqı təmsil etmək üçün Parisə yollanan zaman Şeyxul İslamov, Mehdiyev və Hacıbəylinin cəmisi 28 yaşı olub. Paris konferansı 1919-cu ilin
Yanvarın 18-i başlayır, yanvarın 20-si Azərbaycanlı, Gürcü və Dağıstanlı nümayəndələr İstanbula çatırlar. Onların hamısı birbaşa Parisə getmək istəyirdilər. Lakin 2 ay əvvəl 1918-ci ilin noyabrında İstanbulu ələ keçirən Britaniya və Fransa qüvvələri səyahətlərini davam etdirmək üçün nümayəndələrin hamısına icazə vermir. Qərarlar kəşfiyyat xidmətlərindən verilən məruzələr və Xarici İşlər Nazirlikləri tərəfindən alınan əmrlər əsasında verilmişdi. Həmin vaxt Britaniya və Fransa hökumətləri Rusiya vətəndaş müharibəsində bolşeviklərə qarşı vuruşan Ağ qüvvələri dəstəkləyirdilər. Bu, Ağ Rusiya liderlərinin heç biri Transqafqaz ölkələrinin Rusiyadan ayrılmasına imkan verməzdi. London və Paris bu respublikaları tanıyaraq ruslara qarşı hərəkət etməzdi. Buna görə də Fransa və Britaniya hökumətləri İstanbuldakı hərbi komandirlərinə Gürcüstan, Azərbaycan, Quban və Dağıstan nümayəndələrinə viza verməməyi tapşırır. Bu əraziləri Parisdəki Ağ Rusiyalılar heyəti də təmsil edə bilərdi. İstanbuldakı müttəfiq işğalçı qüvvələr Azərbaycan nümayəndə heyətinin üzvü olan Əhməd bəy Ağaoğlunu müharibə zamanı İttihad və Tərəqqi Partiyası ilə yaxınlığına görə xoş qarşılamır. Topçubaşova görə məsələ Ağaoğluda deyildi. Əsl səbəb London və Parisin Rusiyalı olmayan nümayəndələri qəbul etməklə Admiral Kolçak və Ağ qüvvələrin başqa liderlərini qəzəbləndirmək istəməməsi idi. 1919-cu ildə Ağlar bolşeviklər tərəfindən məğlub vəziyyətdə idi. Topçubaşov və Azərbaycan nümayəndələri Fransa və Britaniya təmsilçiləri ilə danışıqlara davam edir və Paris və Londona icazə üçün məktublar göndərirlər. Çoxsaylı yazışmalar və görüşlərdən sonra Azərbaycan nümayəndə heyəti üzvləri vizalarını yalnız 1919-cu ilin 22 aprelində alır və dərhal İstanbuldan Balqaristan paraxodu ilə yola düşürlər. Gəmi Selanik və Pireydə dayanır, Messiniyə baş çəkir və sonra İtaliyanın Neapol şəhərinə yanalır. Neapoldan Parisə gedən azərbaycanlılar Parisə 1919-cu ilin mayın 7-sində çatırlar. Nümayəndələr şəhərin mərkəzi qatar vağzallarından biri olan Sant Lazare stansiyası binası üzərində yerləşən mehmanxanada qalırlar. Azərbaycan nümayəndə heyəti ilə Dağıstanlıların 1919-cu ilin mayın 28-də Amerika prezidenti Woodrow Wilson ilə qısa və soyuq bir görüşü baş tutur. Növbət Aysə Wilson və digər əsas liderlər Almaniya ilə sülh sazişi imzalayır və Parisi tərk edirlər. Qeyd edim ki, bu çəkiliş böyük əziyyət hesabına və risk hesabına başa gəldi. Belə ki, Versal sarayının ərazisində çəkilişlərə icazə verilmir. Əsas da ştativ, yəni kameranın ayağı ola-ola çəkiliş apara bilmərsən və məni sarayın administrasiyasına götürdülər orada icazə almaq üçün. Bu isə çox uzun bir prosesdir. Buna həm vaxt lazımdır, həm də e-mail ilə mesaj yazıb bildirməlisən. Mən təbii ki, buna getmədim və risk eləyib sarayın ərazisinə, sarayının parkın ərazisinə daxil oldum və burada çəkilişlərimi apardım. Necə deyərlər, incəsənət qurban tələb edir. Jurnalistikada bəzən maraqlı materiallar, informasiyalar hazırlamaq üçün risklərə getməlisən. Düşünürəm ki, bu risk baş tutdu. Hətta ərazidə gəzib çəkiliş apararkən mənə bir neçə dəfə mühafizə xidməti də yaxınlaşdı. Görünür, ətrafda kameralar quraşdırılıb və yenə xəbərdarlıq etdilər, amma bu xəbərdarlığa baxmayaraq bir jurnalist kimi çalışdım. Hədəflədiyim video reportajı sona çatdırım. Parisin Versal Muzeyinin ərazisindən, Versal Parkından hazırladığım bu reportajda 103 il əvvəl tarixi Paris Sülh Konferansı barədə qısa məlumat verdim. Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcılarının hansı və necə məşəqqətli yollarla bir neçə ay ərzində Parisə gəlib bu konferansa qatılmalarını, gec gəlmələrinə baxmayaraq Azərbaycanı de-facto tanıtdırmağı bacarmaları barədə qısa da olsa informasiya verdim. Bu barədə daha geniş informasiya internetdə var. Təbii ki, texniki imkanlarım və digər imkanlar bahasına bu kiçik video reportajı hazırlaya bildim. Bu video reportajın hazırlanmasında göstərdiyi dəstəyə görə Ədalət Zamanova bir daha təşəkkür edirəm və Parislə bağlı digər maraqlı reportajlarım da var. Buyurub onları da izləyə bilərsiniz. Salamat qalın.